Burada yaşayan sakinler her an boğulmaq qorxusu ilə üz-üzədir. Söhbət Abşeron rayonu Saray qəsəbəsi Üzümçülük Masivi adlanan ərazidən gedir. Samur Abşeron suvarma kanalının kənarlarının açıq olması qəsəbə sakinlərini her an bu qorxu içində yaşamağa vadar edir. Səbəb isə sakinlərin gündəlik istifadə etdikləri yolun bu kanalın lap yaxınlığında yerləşməsidir. Saray qəsəbə sakinlərinin sözlərinə görə yağışlı günlərdə bu kanala düşmək an məsələsi olub. 4 yaşında uşaq düşmüşdü, boğulmuşdu. 1-2 il bundan əvvəl. Keçen ildə arvatla kızı gelirmiş, ayağı sürüşüb, küçüblərə boğulurdu, güzdən çıxartmışıq. Cəmaat hamısı qorxurdu, burada bağlı olması, hamısının uşağı var, hamısının nəvəsi var. Buradan keçen ildə sürüşür, əllə bir də yağış yağan kimi sürüşdü, düşdü ora. Qış ayı oldu, bura palçı olur. Yəni bu torpaq da qilinadır deyənə, istəyirsəməz sürüşkənlik yaranır burada, qorxur uşaqlar yıxıla bilər. Uşaqdır, göndəririk məsələn dükkana çörək almağa. Yəni fikrimiz qalır dalıca, yəni narahat oluruq ki, uşaq gec gəlir, istər-istəməz biz biraz həyəcan keçiririk, stres keçiririk, yəni uşaq niyə gec gəldi? Sakinlərin hər gün qarşılaşdıqları təhlükəli vəziyyət az imiş kimi, onlar həm də ərazidə olan kanalizasiya problemindən və onun yaratdığı antisanitariyadan şikayətçidirlər. Çirkab suların yaşayış evlərinin ətrafına dağılması sakinlərin çəkdikləri əziyyəti ikiyə qaldırır. Bu kanalizasiyanın iyindən vallahi durmaq olmur. Yayda hələ indi sərin də belə olur. Yayda indi elə olur ki, burada durmaq olur. Xəstəlikdir, buranı birə bərpa eləsinlər, belə olmaz ki. Ağcaqanad elə olur, nə tər. Vallahi evdə durmaq olmur ağcaqanaddan. Bu gördüyünüz qamışdan yer kanalizasiya xəttimizdir. Bu da il ərzində mütəmadi olaraq bir neçə dəfə tutulur. Və bunun tutulmağın qarşısı almaq üçün burada yaşayan adamlar öz büdcəsi hesabına pul yığırıq, ekskavatorla bu kanalizasiyanı astırıq. Deməli, elə olur ki, qış aylarında yağıntı suları da çox olur. Bu çirkab suyun səviyyəsi qalxır. Bu su da həyətlərə, zirzəmilərə dolur. Yəni bununla da hamı bütün insanlar burada əziyyət çəkir. Ərazidə mövcud olan illərdir həll yolunu tapmayan kanalizasiya problemi ilə bağlı Saray qəsəbə bələdiyyəsindən münasibət öyrənməyə çalışdıq. Kanalizasiya ilə bağlı Saray qəsəbəsində Azərsuyun layihəsinə əsasən də dövlət layihəsinə salınmışdı. 13 kilometrə yaxın əsaslı şəkildə yeni kanalizasiya xətti çəkilmişdir və bununla yanaşı bu işlər tamamlanandan sonra qəsəbə daxili bu bürük küçələrə də kanalizasiya xətti çəkilməsi layihədə var. İnşallah gələcək mərhələli şəkildə dövlət layihəsinə uyğun olaraq kanalizasiya xətti çəkiləcək qəsəbəmizdə. Qəsəbədən keçən Samur Abşeron suvarma kanalının mühafizəsi, ərazidə yaşayan sakinlərin qarşılaşdıqları təhlükəli vəziyyətlə bağlı Abşeron suvarma sistemləri idarəsinin baş mühəndisi Qəmbər Həsənov deyir ki, vaxtilə sakinlər kanala yaxın ərazidə qanunsuz olaraq məskunlaşıblar. Samur Abşeron suvarma kanalının mühafizəsinə gəlincə Qəmbər Həsənov bildirdi ki, ərazi 24 saat qurum tərəfindən qorunur və biz hər gün ərazidə oluruq. Vətəndaşlardan daha diqqətli olmağı və uşaqlarını kanala yaxın yerlərdən kənar saxlamağı xahiş edirik. Qəmbər Həsənov həmçinin ərazidə yaşayan vətəndaşlardan kanal ərazisindən zibil tullantıları tökməməyi xahiş etdi.